Putini təhqir edib. Onun heç vaxt kişiliyi və ləyaqəti olmayıb. Bunu Yushenko Putin haqqında deyib. Ukraynanın 3-cü prezidenti Viktor Yushenko Putina və rusiyalılara olduqca sərt ittihamlarla və təhqirlərlə dolu müraciət ünvanlayıb. Aspolitika.info Ukrayna mətbuatına istinadla xəbər verir ki, Rusiya prezidentini təxir edən Yusşenko hazırda ölkəsində baş verən fəciedə Putin qədər onun əməllərinə səssiz qalan rus xalqının da günahının olduğunu bildirib. Mənim qısa müraciətim heç vaxt kirliyi və vəhəqəti olmayan kəsər ünvanlanır. Yəni Putinin. Məlum səbəbdən onun mənim sözlərimi anlayacağına inanmıram. Ancaq onunla bərabər 140 milyon Allahdan qorxan xalq var. Açıq deyirəm. Ukrayna bunu sizə heç vaxt başlamayacaq. Siz lənətlənmisiniz. Siz Ukraynanı azad edən yox, Ukrayna üçün vəbasınız, cəllaqsınız. Sizi heç kim çağırmayır. Sizi Ukraynanın heç bir şəh şəhərində, kəndində, evində görmək istəyən yoxdur. Sizi yalnız Ukraynanın çı torpağı sevinçlə qəbul edə bilər və son 7 gündə uğurla bunu edir. Cəhənnəmdə yanacaqsınız. SSR-nin 70 il ərzində insanların beyninə bu təbliğat sualı yeridilirdi. Ruslar müharibə istəyirlərmi? Bu gün həmin sualın cavabı qısa və aydındır. İstəyirlər. Onlar müharibələri Donetskiyada, Abxaziyada, Cənoba Setyada, Qırımda, Donbasda Bir müddət əvvəldən isə Qaraqaldaq aparırlar. Yeri gəlmişdə bu Mos Moskoviyanın Ukraynaya qarşı 25-ci müharibəsidir. Yushenko sonda rusların nə vaxtsa vicdanının oyanacağını ümid etdiyini bildirir və müraciətini Ukraynaya soxulan rus qoşununun ünvanına açıq söyüşlə bitirir. İnsanları o həddə gətirdi Putin. Və Yushenko Müharibə başlanandan bu günə səssiz qalan Yushenko artıq bu savaşın içində yer aldı. Təkcə Ukraynaya hücum edən rus ordusuna yox, onu bura gətirib göndərən e, Vladimir Putinə yox, həm də rus xalqına sözünü söylədi. Və Moskoviyanın 25-ci müharibəsidir dedi bizə qarşı. Yushenko ortada, meydanda. Parashenko ortada Ukraynalılara silah və Patron dağdır, o da bu vuruşun içində. Bir Yanukoviç var, gedib orada Minskdə gözləyir ki, məni Putin prezident eləyəcək. Onu da o şeydə o görməyəcək heç bir zaman. Ona görə ki, Ukrayna xalqı mübarizəsinin və savaşının başındadır. Ukrayna bilirsizmi, kimindir, əziz azərbaycanlılar? Vuruşan, döyüşən, ayaq üstə duran və torpaqları qoruyan nəsildir. O nasil Ukraynanın keçək sahibi?